Allah möminlərə öz aralarından onlara Allahın ayələrini oxuyan, onları günahlardan təmizləyən, onlara kitabı və hikməti öyrədən bir elçi göndərməklə mərhəmmət göstərmişdir. Halbuki əvvəllər onlar açıq-aydın azğınlıqda idilər. Peyğəmbərlərə iman imanın rükümlərindən biri və vacib etiqadın ən vaciblərindəndir. Peyğəmbərlər Allahın risalətini çatdıran və ümum məxluqlar üzərində hüccətini qaldıran şəxslərdir. Peyğəmbərlərin göndərilməsi məxluqatı olan ən əzəmətli nimətlərindəndir. Xüsusilə elçilərin ən fəzəldəti, peyğəmbərlərin sonuncusu olan Məhəmməd sallallahu əleyhi və səlləm. Peyğəmbərlərə iman bu şeyləri gərəkdirir. Uca Allahın hər bir ümmətə öz içindən bir elçi göndərdiyinə, onları Allah'a ibadət etməyə və ondan başqa ibadət edilənləri inkar etməyə çağırdığını təsdiq etmək. Onların hamısının doğru danışdıqlarına və Allahın onlara göndərdiyi hər şeyi çatdırdıqlarına, gizlətmədikləri və dəyişmədiklərinə etiqad etmək. Onların hamısının tәүhidə dəvət etdiklərinə iman etmək. Uca Allah buyurur: Səndən əvvəl elə bir elçi göndərməmişik ki, Ona məndən başqa ibadətə layiq heç bir ilah yoxdur. Mənə ibadət edin deyə vəhiyyətmək. Amma onların şəriət, amma onların şəriət və əhkamları fərqli olub. Uca Allah buyurur: Sizlərdən hər biriniz üçün bir şəriət və bir yol təyin etdik. Onlardan birinin risalətini inkar edənin hamısının risalətini inkar etməsinə etiqad etmək. Uca Allah buyurur: Nuh tayfası da Elçiləri yalançı saydı. Allah onları bütün elçiləri yalançı saydıqlarını dedi. Halbuki yalançı saydıqları zaman ondan, yəni Nuhdan başqa elçi yox idi. Allahın onları heyrätli möcüzələrlə və aşkar dəlillərlə dəstəklədiyinə iman etmək. Onlar haqqında gələn səhih xəbərləri təsdiq etmək. Peyğəmbərimiz Məhəmmədin sallallahu əleyhi və səlləm sonuncu peyğəmbər olmasına, ondan sonra heç bir peyğəmbərin olmamasına iman etmək. Oca Allah buyurur: Mühammed aranızda kişilərdən heç birinin atası deyil. Lakin o Allahın elçisi və peyğəmbərlərin soncusudur. Allah hər şeyi bilir. Onların Allah yanında məqamlarının bir-birindən fəzlətli olmasına və onların ən fəzlətlisinin Mühammed sallallahu əleyhi və səlləm olduğuna etiqad etmək. Elçilərə imanın böyük bəhrləri vardır. Bunlar uca Allahın bəndəsinə olan rəhmətini və qayğısını bilmək. Çünki o kəramətli peyğəmbərləri onlara hidayət və doğru yolu göstərmək üçün göndərmişdir. Bu böyük naimətə görə Allaha şükr etmək, peyğəmbərləri sevmək, onlara ehtiram göstərmək və onlara layiq olduğu şəkildə təriflər söyləmək. Çünki onlar Uca Allahın elçiləri və onun seçilmiş bəndələridirlər. Uca Allahın qüdrətini və onun yaratdıqlarının bəzilərini seçdiyini və bəzilərini digərlərindən üstün tutduğunu bilmək. Onların gətirdiklərindən yapışmaq dünya və axirat saadetini aparan yoldur.